belə baxır, dinleyim. Yəni geçindən başa çıxmır. Düşünürəm ki, yox, ümumiyyətcə. Mənim burada başqa övladlarım var, başqa balalarım var ki, hansı ki, onlar mənim həm sağ, həm sol əlimdir. Fatimənin xoş günündə onu təbrik eləməyə xeyli sənət dostları da gəldi. Fatiməni təbrik edirəm, bu gül dəstələrini ona gətirmişəm. Kitayski şirinliyi eləyirəm, cəmaatın gətirdiyi gül dəstəsi ilə. Halal olsun. Uğurları bol olsun. Təbii ki, mən sevinənlərdən biriyəm. Lap bundan da yuxarı olsun. Uğurlu olsun, düşərli olsun. Artıq biznes leydidir, sağ əli bizim başımıza keçə biznesdən. Görüm ne inirəm, bir də restoran açacağım özüm üçün. Fatimə üçün bu günləri üçüncü yox, dördüncü yox, beşinci yox. 10-cu obyektləri qismət olsun, biz də gələk təbrik edək. Mən də toyum olsa, yəqin mən də bura müraciət edərəm. Həvəsə düşmüşəm təkcə, yəni ki, demirəm, hal-hazırda reallaşdıracaq. Çünki hələ yəni, elə bir fikrim yoxdur, elə bir namizət də yoxdur. Allah bizlərə də qismət eləsin. Super məkandı, çox bəyəndim. Vallahi, belə bakınca insanın içi açılıyor. Bacarıqlı insanlara eşq olsun, doğrudan da ki, belə işləri görürlər. Bu qədər dost tanışını açılışa dəvət edən Fatimə, qonşusu və dostu Aşıq Zülfiyəni unutmuşdu. Bayaq deyirəm ki, çox insanlar ola bilər ki, yaddan çıxartmışam, mənə inciməsinlər də. Bir sual verir ki, bəs Zülfiyə xanım haradadır, qonşundur sən. Zülfiyə xanımı zəng vururam ki, evdəsiz Zülfiyə xanım, heç bilmədik kimdir. Kimdir ki? Deyirəm, bir dəqiqə, bir dəqiqə. Özdə ayaqlarım da ağrıyır, beləmişəm, çıxartmışam ayaqqablarımı. Belə-belə çıxmışam yuxarı, görürəm ki... Bunun nömrəsi, bunun adı məndə var axı. Bunun adı çıxanlı. Başqa nömrəyidir. Kimsə zəng elədi, mən qızın anasından, gəlin anasından soruşam ki, siz adamlarda kimsə bura gələsin, deyir ki. Görürüm ki, sırazudur, belə açdı qapını. Zülfiyə xanım, salam bilək ki. Belə bax, ah, Fatimə. Baxıram ora, görürəm ki, bir 30 dənə qadın oturub, hamısı belə yeməyi gözləyirlər. Ki, yeməyi gələcəyində də. Dedim, bir dəqiqə bağışdım, mən Zülfiyə xanımı sizdən oğrayıram. Apardım özümlə. Zülfiyə xanım, deyəsən, əli boş gəlməyib amma. Əvəlcüm, kimə verim? Kimə verim? O şəhər olsundur. Bəvallah, mən necə gördünüz siz? Ay, mən bəxs oqalmağa duyurdum. Çox da, əz sağ ol. Allaha and olsun ki. Zülfiyə xanım elə mənim üçün özə hədiyədə, Allah haqqı. Bilmirdim buranı. Allaha and olsun ki. Toba baba, kim canı çox əbərim yox idi. Mən birdən birə gəldim. Toba mənə zəngir, mən dedim ki, kimsə mənə zəngir, zaman bilmirəm. Mən bir boş qap aş göndərərsən, iyindən şişmişəm. Zülfiyə xanımın boynuna aş da qoyan Fatimənin şad günü beləcə başa çatdı. Biz də onu təbrik edirik, işlərində və sənətində uğurlar diləyirik. Fransız müğənnisi Frank Angelo, DJ China və Mir Kamil. Qəribə üçlü yolda eləmi? Sizcə bu insanları nə birləşdirə bilər? Yeni layihə. Əlbəttə ki, yeni layihə. Fransalı məşhur müğənni Frank Angelo Bakıya gəldi. Star Life is Lane. Hər kəsə salamlar, mənim adım Frank Angelo-dur. Azərbaycanda olmağımdan böyük məmnunluq duyuram. Bakını çox sevdim, Azərbaycan musiqisini çox sevdim. Hələ yeməklərini demirəm, çox dadlıdır. Məşhurun gəlmə səbəbi konsert yox, özəl bir tədbir olsa da, Bakıda yubanma səbəbi bizim DJ China və Mir Kamillə ortaq bir layihəyə imza atmaq idi. İmzalarını atdılar da. Nəticə eksklüziv olaraq Star Life-da. Frank Angelo ilə biz böyük bir Azərbaycanda bir tədbirdə görüşdük. Mənim bir ricəyim yarındı ki, onun səsi ilə muğam stilində klub. Çünki klub müasir DJ nəyə görə? DJ orada, DJ üzrə Avropaya giriş çıxışdı da. Biz indi milli mahnını götürə Avropaya deyəcəm, 6-8-ci DJ-dir ki, bu nədir? Çıxın, nə bu, necədir? Müasir bir minus yaraddım mən. Çina istəyib ki, mən də orada iştirak edeyim. Yəni, muğam bölümü var. Bunlar da məni məsləhət bildirlər, dəvət elədilər. Azərbaycanda bu günə kimi belə bir şey olmayıb. Ərsəyə gətirdiyi iş Azərbaycan sərhədlərindən kənara da çıxacaq. Onların dediyinə görə Avropada da
işığızı görməli. Artıq o iş düşür Frank qardaşın üzərinə. Əlbəttə ki, Fransa olacaq. Noyabrın 1-i Dubaya gedirəm. Dubayda bir səfər olacaq. Balaca bir konsert, böyük bir klubdur. Amma onu balaca bir konsert sayılır. Çünki bizdə gəlirlər, balaca klubda çıxış edirlər, möhtəşəm parti deyirlər ona. Və həmən o partiyada bu mahnı təqdimatı olacaq. Həmçinin Türkiyədə fikrimiz var. Moskva, Kiyev şəhərinə, Ukrayna Kiyev şəhərinə. Artıq bilirsiniz ki, DJ Çina və Mirkamil ilə yeni mahnı yazdırırıq. Əminəm ki, çox bəyənəcəksiniz. Yenə də demək istəyirəm ki, Azərbaycanı, Bakını gəlib gördüyüm üçün çox sevincliyəm. İndi bir yeni bir fikir verdi mənə. Mən də ona elə bir o fikri dəyişdim. Mən şoka düşdüm o fikirdən. O fikirdən, Mirkamildən başqa bizim başqa da adamlar lazım olacaq layihədə. Bu artıq 1-2-8 nəfər adam layihədə lazımdır. Qarşıda böyük işlər görəcəklərini deyən Çina bu mahnıya klip çəkiləcəyini də dedi. Artıq ideya da var. O Efe Gülləsindən özünü çəkir, özü-özünü, məsələn, gedir, belə qabağını tutur, bütün Efe Gülləsini çəkir. Biz də Bakıdan Qız Qalası, digər şəhər, şəhər və həmçin o Fransadan öz möhtəşəm yerlərini çəkir. Biz də Azərbaycanda Mirkamillə öz möhtəşəm yerlərimizi, qədimi yerlərimizi gəzirik. Qız Qalasından tutmuş, həm Şirvanşaha kimi məsəl üçün belə deyəndə çəkirik və belə bir sintez yaradırıq. Amma işlər bir mahnı ilə bitmir. Ardı var. Biz danışanda Çinadan artıq belə bir təklif gəldi ki, ikinci, üçüncü proyekti işləyə bilərik yan bir yerdə. Bizim Mirkamillə ayrıca olan sintezlarımız olacaq. İlin sonuna kimi inşallah alınsa bir gözəl disk albom bıraxmaq Mirkamillə. Onun həmən dahil bir 10 track olsun. 10 trackın içində həm Fransa müğənnisi olsun istəyirəm, həm Rusiya müğənnisi olsun, Türkmenistan, Gürcüstan. Mən sabah R&B də oxuya bilərəm, pop da oxuya bilərəm, rock da oxuya bilərəm. Yəni, bu mənim də istedadım varsa, izin verirsə, Allah izin verirsə bunu mən nümayiş elətdirim sizlərə. Niyə də olmasın ki? Yaxşı gənclər, işdən danışdıq. Bir məqama da toxunaq. Çingiz, eşitdiyi bu yaxında toyundu. Deyəsən, ananın arzusunu yerinə yetirirsən. Yarımçılıq yerinə yetirmişəm. İstədiyi insanla onu tapmışam. Xoşuna gəlir, hər şey qaydasındadır. İndi imkan dahilində çalışıram, bütün işləri bir yerbə yer eləyim. Çünki bax görürsünüz, bu peşəm bu tərəfdən, şəxsiyyət bu tərəfdən, anam bu tərəfdən. Amma səndən fərqli olaraq Mirkamilin evlənmək fikri yoxdur. Nişanlandığı xəbərini də təqzib elədi. Mən deyirəm ki, belə bir şey yoxdur, heç kim inanmır. Media mən heç vaxt inanmıram, çünki media işi budur. Deyirəm, yazın, yazın mən də bu yandan çıxın dağır. Evlənmirəm, qardaş, 10 ildə evlənməyəcəm. 15 ildə evlənməyəcəm. Çingizin isə toyu Bakıda olmayacaq. Toy Bakıda olmayacaq. Heç bir şanlı sarayında olmayacaq. Toy Dubayda olacaq. Ən yaxınlarını dəvət edəcəm. Və çünki mən yoxladım, fikir verdim, belə müğənni var ki, yox, uzaqdır, gələ bilmərəm. Yəqin ki, Bakıda da olar, bir yığıncaq edərəm. Yəqin ki, əlbəttə ki, mənə qınamasınlar, indi ki, ancaq necə mənə Bakıda eləmədilər. Hə, nə deyirik? Peki, toy olsun, şadlıq olsun. Amma bununla yanaşı, belə beynəlxalq layihələr də bol olsun. Sevinç bacılarından xeyli xəbər var. Əkizlərin ürəyi yaman doluymuş. Starlife-ın kamerasını görən kimi açdılar, sandığı tökdülər pambığı. İkiz bacılar od püskürdü. Artdıqca mən düşmənlarımı da hamısının nə qədər artdığını görürəm. Bacılar kimdən giləyləndi? Pis, istəhləm gedir ondasın. Nainkor insanlar, sonra üzvə gülüb dalınca danışan insanlar ətrafımda o qədər boldu, Allahım dostum. Onlar şəxsi həyatları haqqında nələr danışdı? 3-4 gündür deyəmsi. Sevinç bacılarından yeni xəbərlər var. Amma istədiyi bu xəbərləri Sevil danışsın. Çünki tamaşaçılar Sevincin Sevilə danışmağa imkan vermədiyi üçün şikayətlənirlər. Deyir, çox danışırsan. Yo, əslində bu danışanda doğru. Bax, mən də danışım, bütün aləmi qatıram bir-birinə. Bilmirəm, əvvəli haradaydı, axırardı. Hə, özüm dədim, onun üçün susmağı üstündə verirəm.
Bilsin ya, fikrini tam cəmləyib tamaşaçıya çatdırabilir. Mən onu beynimdə perivoz, yani ki tərcümə eləyince Rus dilindən, Azərbaycan dilindən onu cəmləyib bir yerə toplayınca alınmır. Bacılar artıq yeni bir klip də çəkdirməyə hazırlaşır. Bu klip hansı mahnıya çəkiləcək? İndi Eşk Dəlisi. Bəli. Amma Bakıda yox, Türkiyədə inşallah çəkiləcək klipimiz. Çox maraqlı bir şey alınacaq. Niyə? Çünki aranjman Türkiyədə olunub. Sonra ümumiyyətlə biz Bakıdan kənar klip çəkdirməmişik. Niyə? Qubada çəkdirmişik. Klipin ssenarisi ilə tanışsınız. İnanın, biraz dəlisov bir şey lazımdır, biraz roka uyğun bir şey lazımdır. Mahnının adı Eşk Dəlisidir. Siz də nə zamansa sevgidən dəli ola bilərsiniz. Məndən onu gözləməyin, mən dəli ola bilməm. Uştimboli Eşk Dəlisi, amma elə insanlar var, mən görmüşəm. Xəstə, sevginin xəstələrini görmüşəm. Gecə yarı oyandım, hacılara dayandım. Qürurumla oynadın, niyə sənə inandım, niyə sənə inandım. Bu mənəm eşk dəlisi, üstü qəlbi birisi. Hislərimə yenildim, yalan imiş sevgisi. Yaman ürəkdən oxuduz. Olmaya sevgisi yalan insanlar həyatınızda çox olub. Bir söz, ümumiyyətlə mən deyərdim, bu tək sevgiyə aid deyil. Mənim ətrafımda da o qədər saxta insanlar, sonra nainkör insanlar, sonra üzvə gülüb dalınca danışan insanlar ətrafımda o qədər boldu, Allah'ın dostun deyirəm. Mən o insanlara artıq baxa bilmirəm. Artıq elə bilirəm ki, onların 200-liyi mənə keçir. Bax, belə bir... Allah eləməsin, Seva, sənin ikinci üzüm mənəm. Niyə, ay Sevinç, nə olub belə? Ətrafınızda düşmənləriniz çoxalıb? Bilmirəm, bu bizim verilişimizlə əlaqədardır, yoxsa... Bu bizim, əslində biz artdıqca mən düşmənlarımı da hamısının nə qədər artdığını görürəm. Görəsən, bacıların həyatında kimsə var? Bir də gördüm, 3-4 gün. 3-4 gün sevirlər, 3-4 gündən sonra görürlər bu qızdan, onsuda vaxtı da yoxdur. Bunlar onsuz ailə həyatında qurmağı düşünmürlər. Necə gəlib, rəsində çevrilib gedirlər. Ağlamaq idi. Bəlkə bir-birinizi qısqanırsınız, ona görə başqasını həyatınıza buraxmırsınız. Mən sevam çox qısqanım. Mən qısqancam çox. Elə bir insan yoxdur ki, Seva pis dəməsin o insanı. Mənə kim idi ki, filan kəs eti, Seva necə baxırsın, deyəm, pis dəhləm gedir olmasın. Dərhal Sevamın da gözündən düşür. Mən o baxımda mən çox paxıl qızam. Heç kəsə, mən sənətdə nə bilim, heç kəsə, heç vaxt heç kəsə qısqanmaram. Qəşək qız görsəm, deyirəm, Allah o qədər gözəldir, o qədər ürəklə baxıram, bax. Amma Şevamı hə, kimsə deyəndə ki, onu çox istəyirəm, deyirəm, rədd ol. Qızlar, bu mahnınız bizi uzaqlara apardı. Bəsdir sevgidən danışdıq, qaydaq yeni çəkilən klipə. Klip təxminən nə vaxta kimi hazır olacaq? Klipimizin təqdimatını saxlamışıq, noyabrın 11-i edəcəyik. Niyə? Çünki böyük bir ad günü istəyirik. Hə, deməli, klip əlamətdar bir gün üçün hazırlanır. Xeyirli olsun.